Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən qışlıq pomidor salatı hazırlayacağam. Əvvəlcə bütün tərəvəzləri axar suda yuyuram. Pomidoru dilimləyirəm. Yaşıl şirin bibəri uzunluğuna 2 hissəyə bölüb doğrayıram. Soğanı doğrayıram. Cəfərini doğrayıram. Yaşıl şirin bibəri, soğanı, cəfərini əlavə edib yaxşı-yaxşı qarışdırıram. Pomidor salatını bankalara əlavə edirəm. Qeyd edim ki, bankalar və qapaqlarını öncədən sterilizə etmişəm. 2 ədəd 1 kiloqramlıq, 2 ədəd 700 qramlıq və 1 ədəd 720 qramlıq bankalardan istifadə edirəm. Salatın öz suyundan və 1 yemək qaşığı duz əlavə edirəm. Su qızmadan bankaları qazana yerləşdirib yarım saat qaynadıram. Bankalardakı salat aşağı çökdüyünə görə bir bankadakı salatı digər bankaların üzərinə əlavə edəcəm. Yenidən 15 dəqiqə qaynadıram. Bankaları qazandan çıxardıqdan sonra qapağını möhkəm bağlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.